Nərimanov rayonu ərazisində 3 dairə üzrə ümumilikdə 86 seçki məntəqəsi fəaliyyət göstərir. Bu məntəqələrin siyahısında 115.993 nəfər seçici var. 20 Salih Nərimanov 2-ci seçki dairəsinin 16-cı seçki məntəqəsindəyik. Burada ümumilikdə 1139 nəfər siyahıda var və onlar burada yaradılan şəraitdən istifadə edərək öz səslərini verə bilirlər və səhər saatlarının olmasına baxmayaraq artıq sıxlıq müşahidə edilir. Səhər saatlarından gəldim, öz seçdiyim namizədə səs verdim. Şükür, hər şey yaxşı keçdi. Razıyam hər şeydən, heç bir narazıcılıq olmadı, narahatçılıq olmadı. Öz namizədimi araşdırdım və təbliğatında gördüm ki, bizim Nərimanov rayonu üçün çox möhtəşəm planları var, görəcək işləri var, o yüzdən onu seçdim. 112.749 yerli və 598 beynəlxalq müşahidəçi seçki boyu məntəqələrin fəaliyyətini müşahidə edirlər. Səhər saat 8-ə qalmışdan buradayıq. 8 tamamda məntəqə açıq elan olundu. Hal-hazırda artıq bir neçə nəfər gəlib səs vermədə iştirak edib. Demək olar ki, aktiv gedir səs vermə və heç bir qayda pozuntusuna müşahidə eləmək hələ ki indiyə qədər. 19 saylı Nərimanov 1-ci seçki dairəsinin 26-cı seçki məntəqəsində də səhər saatları olmasına baxmayaraq sıxlıq müşahidə olunur. Qeyd edim ki, məntəqədə ümumilikdə 1362 nəfər qeydiyyatdadır və onlar səhər saatlarına gələrək burada öz səs vermək hüquqlarından istifadə edirlər. Seçki məntəqələrində prosesləri tam şəffaf formada müşahidə etmək məqsədi ilə web kameralar fəaliyyət göstərir ki, olduğumuz 19 saylı Nərimanov 1-ci seçki dairəsinin 26-cı seçki məntəqəsində də həmin kamera fəaliyyət göstərir ki, bu kamera vasitəsilə gün ərzində istər ölkə daxilində istərsə ölkə hüdudlarında olan hər bir şəxs məntəqədə olan prosesləri yaxından izləyə bilər. Belə ki, səs verilməsi, səslərin hesablanması və son nəticəni birbaşa fasiləsiz izləyə bilər. Qeyd edək ki, ölkə üzrə məntəqələrdə 6.421.960 nəfər seçici səs vermə hüququna sahibdir. Vüsal Arifsoy, Mirəzim İrəlioğlu, Nigar Etibar, ATV Xəbər.